Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bu günləri sizlərə milli Novruz şirniyatlarımızdan olan çox dadlı, ləzzətli şəkər çörəyi hazırlıram. İlk öncə 200 qram ətin patronda tam yumşalmış kərə yağı götürürük. Mütləq çalışın ki, yağ ev temperaturunda yumşalmış yağ olsun. Yumşalmış yağımızın üzərinə 220 qram şəkər tozu əlavə edirik. Bu da 1 stəkandan 1 xörəq qaşığı artıq şəkər tozu eləyir və üzərinə yarım stəkan, yəni 100 milli içis, yəni i olmayan bitki yağı, qarğıdalı yağı əlavə edirəm. Bir paket də üzərinə şəkərli vanil və çay qaşığının ucunda duz əlavə edirəm və bunları ağarana qədər mikserlə qarışdırıram. Bir çox izləyicilərimiz şəkər çörəyini bişirərkən alınmamasından, sobada olarkən şəkər çörəyinin yayılmasından şikayətlənir, amma eyni ilə bu reseptlə hazırlayın, hər birinizdə şəkər çörəyi çox dadlı, çox ləzzətli alınacaq. Eynən qədimdə yediyimiz, yəni o vaxtlarda yediyimiz, eynən həmin o ə, şəkər çörəyinin dadını alacaqsınız, çox bəyənəcəksiniz. 1-2-3 dəqiqə müddətində bunları qarışdırdıqdan sonra üzərinə bir ədəd yumurtanın yalnız ağını əlavə edirik. Demək, ki, bir yumurta götürürük, ağını sarsısından ayırırıq. Sarsısını qoyuruq bir kənarda qalsın, ağını əlavə edirik bura və yenə də bir az mikserlə qarışdırırıq, çox az. Bir qədər qarışdırdıqdan sonra Artıq ən sonda isə unumuzu əlavə edərək başlayırıq xəmrimizi yoğurmağa. Bir də dəyərliz izləyicilərim, onu da nəzərinizə çatdırım ki, bu reseptdə nə soda, nə qabartma tozu vurulmur. Nənələrimiz, analarımız da o vaxtı bunu bucür hazırlayıblar və tərkibinə şişirdici, yəni soda vurmuyublar. Demək, ən sonda isə unu, hissə isə az az əlavə edərək, öncə biraz qaşıqla qarışdırıram. Xəmir biraz qatlaşmağa yaxın, artıq başlayacağam xəmrimi yoğurmağa. Demək, ümumilikdə bu xəmir üçün mən 570 qram un istifadə etdim. 570 qram unda 200 millilik stəkan ölçüsü ilə 4 stəkandan 1-2 xırda qaşığı artıq un eləyir. Siz öncə 4 stəkan unu hissə-hissə, az-az əlavə edərək xəmiri başlayın yoğurmağa. Artıq xəmirin qvamına baxacaqsınız. Əgər lazım olacaqsa, 1-2 xörək qaşığı da artıq un istifadə edə bilərsiniz. Çox vaxtı demək ki, bu şəkər çörəyinin sobada yayılmasının sirri odur ki, unu az qatırsınız. Yəni xəmirə un az vurulur. Buna görə də demək ki, şəkər çörəkləri sobada olarkən yayılır bu xəmir ə, tam çox yumşaq bir xəmir olmalı deyil biraz da belə bək xəmir olmalıdı yəni xəmir yoğurarkən özünüz görəcəksiniz baxın bu cür gördüyünüz kimi xəmir oldu xəmir biraz belə parçalanmış xəmir kimidir baxın indi burada xəmirin içərisində sizlərə göstərirəm Bir də dəyərliz izləcilərim, bu xəmirə gördünüz kimi şəkər tozu əlavə etdim, amma sizlər şəkər pudrasından, yəni şəkər kiçanından da istifadə edə bilərsiniz. Baxın, gördünüz kimi xəmiri göstərdim sizlərə. Xəmiri hazırladıqdan sonra, yəni yoğurduqdan sonra saxlamağa və ya soyuducaya qoymağa gətirən ehtiyac yoxdur. Xəmiri götürürük bir-bir ovcumuzun içərisindən. Qozdan biraz iri kündələr tuturuq. İstəsəniz tərəzidə də çəkə bilərsiniz. 40 qramdan, 50 qramdan kündələr də tuta bilərsiniz. Amma mən bu dəfə gözə yarı olaraq götürdüm. Yenidə qeyd edirəm, qozdan bir qədər iri kündələr tutdum. İlk öncə kündələri biraz ovcumun içərisində belə sıxıram əlimlə, çünki xəmir biraz belə ovuntulu kimi xəmirdi. Sonra ovcumun içərisində biraz yumrulayıram. Konusa bənzər formaya gətirirəm və məsafəli şəkildə listimizə düzürəm. Bu reseptləməndə 23 ədəd şəkər çörəyi alındı. Kanalımda Sırf kərə yağı ilə və şəkər pudrası ilə hazırladığım şəkər çörəyi resepti də var, amma bu resept mənim daha da çox xoşuma gəldi, çünki eynən bu reseptlə mən uşaqlıq illərimdə yediyim o şəkər çörəyinin dadını almış oldum. Evdə də çox bəyənildi hər kəs tərəfindən və sobada bişərkəndə indi özünüz də görəcəksiniz ki, qatı yəni yayılması olmur. Eynən bu üsulla hazırlayın, çox bəyənəcəksiniz amma bitki yağından istifadə edərkən mütləq çalışın ki, qarğıdal yağından istifadə edin, çünki günəbaxan yağının biraz qoxusu olur, qarğıdal yağının isə qoxusu qətiyən gəlmir. Bir listim tam doldu, digər listim isə yarısından alındı. Bunların hamısını bucur hazırladıqdan sonra görəndiniz ki, baxın, biraz belə hündür hazırlayırıq. Çünki ən sonda e, kiçik barmağımızla orta hissələrindən bir qədər basırıq. E, bastıqda biraz yastılanır. Ona görə də hazırlayarkən çox yastı hazırlamayın. Bir qədər belə hündür hazırlayın və gördünüz ki, baxın, bu ayırdığımız yumurta sarısını da qaşıq vasitəsilə tən orta hissələrinə əlavə edirik və sobamızı da öncədən yandırmış öncünən isidilmiş 180 dərəcəli sobamızda e, hardasa bir 30 dəqiqə müddətində e, şəkər çörəklərimiz bişib hazır olurlar və sobanın ən alt gözündə bişirdim. Alt gözündə bişdikdən sonra biraz da ən sonunda da 5 dəqiqə bişməyinə qalmış orta hissəsinə yerləşdirdim və budur artıq şəkər çörəklərin bişib hazır oldular. Çox gözəl alındılar. Gördüyünüz kimi baxın, qatı yəni yasılanmayıblar. Çox qəşəng alınıblar qoxusu da bütün mətbəxi bürüyüb. E, qeyd etdiyim kimi, eynən o uşaqlıq illərimizdə olan şəkər çörəyinin dadını verdi. Açıklama bölümündə də resepti dəqiqliklə qeyd edəcəm. Sizlər də hazırlaya bilərsiniz. Tam soyuduqdan sonra qəşəng içərisi yumşaqdır. E, dişləyib yeyərkən də çox gözəl ovuntulu bir şəkər çörəyklərimiz alınır. Yəni şəkər çörəyi bildiyiniz kimi ovuntulu olmalıdır. Eynən istədiyim kimi alındı. Sizlər də hazırlayıb inşallah ki bəyənərsiz. Göz haqqınızı halal edin. Videolarımı izlədiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. İrəlidə hələ sizlərlə paylaşacağım çox gözəl videolarımız olacaq. Zəhmətə dəyər verib yuxarıda gördünüz bəyənməsinə basmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə sağ Səl olun, salamat qalın.